İşğaldan azad olunan ərazilərin mina xəritələrinin təhlili aparılır. Bunu reallı açıqlamasında Müdafiə Nazirliyinin mətbuat katibi Anar Eyvazov bildirdi. Onun sözlərinə görə hazırda Türkiyə Silahlı Qüvvələri və Azərbaycan ordusunun mühəndis istehkamçıları ərazilərin minalardan və partlamamış sursatlardan təmizlənmə fəaliyyəti ilə məşğuldur. Bu fəaliyyətlərə mina axtaran cihazları və Türkiyə Respublikasından gətirilmiş müasir texnikalardan geniş şəkildə istifadə olunur. Eyni qaydada da xüsusi təlim keçmiş işlər də istifadə edilirlər. Bu işlərlə paralel olaraq qərargahlarda və ərazidə mütəxəssislər tərəfindən indiyə qədər əldə edilmiş mina xəritələrinin, işğaldan azad olunmuş ərazilərin mina xəritələrinin təhlili aparılır. Xüsusilə qeyd etmək istəyirəm ki, bu təhlil yalnız Ağdam rayonu deyil, ümumiyyətlə indiyə qədər əldə edilmiş bütün mina xəritələrini əks etdirir. Eyni zamanda da təhlilə yalnız minaların coğrafi yerləşməsi deyil. Burada xəritədə, xəritənin standartına, tərtib olunma standartlarına uyğun olaraq məlumatların təhlili də öz əksini tapır. Yəni ki, xəritənin tərtib olunma illəridir, xəritələrin kimin tərəfindən tərtib olunması, minaların hansı bölmələr tərəfindən basdırılması kimi məlumatlar da öz əksini tapır. Bu təhlillə əlaqədar olaraq hər hansı bir rəqəm bildirmək və yaxud da xəritələrin standartlara uyğun olub-olmaması barədə fikir bildirmək bir qədər tezdir. Ali Baş Komandanımızın müdrik siyasəti nəticəsində Ermənistan Respublikasından əldə olunmuş Ağdamın mina xəritələri bundan sonraki fəaliyyətlərin daha da sürətli və daha təhlükəsiz aparılmasına şərait yaradır. Bu barədə əldə olunan nəticələr mütəmadi olaraq ictimailəşdiriləcək.